sənin ixtiyarın var əvvəla, sən gəlirsən yaxına çəkiliş gedə gedir. Yaxşı, sən uşaq ona olasan gəlib danışırsa, sənə bir bax gör kimin yanında sanki. Oğulların içərisindən çıxmışam ki, onlar bilsən nətədir, dişində aparır adamı. Ölənə qədər mən o sözün arxasında olacaq. Bilirsiniz, özdə mən heli adamların içərisindən çıxan adamım. Mən o danışıqlar, o jargon, o danışıqlar, zatlar var, o tirpaş-tirpaş danışıqlar, əzilə-əzilə danışma. Mən onları eşidəndə əsəbləşirəm. Mən o oğulların içərisindən çıxmışam ki, onlar bilirsən nətədir, dişində aparır adamı. İndi çoxsu rəhmətə gedib, çoxsu yaxşı, sən uşaq ona olasan gəlib danışırsa, sənə bir bax gör kimin yandasan, kimin ətrafındasan. Yəni, mən özüm o şəraitdən böyüyən adam olmuşam. O cür kuruqlarda olan adam olmuşam mən ki, o oğlanların hamısı hərəsi bir hörmətin sahibi idilər. O siqaret çəkməyə və sənə mən güc gələ bilmərəm ki, mən sənə deyə bilmərəm ki, çəkmə. Çəkirsən, amma səhv eləyirsən, adam özündən böyüyün yanında çəkməz, adam özündən böyüyünlə danışanda ədəb ərkandan danışar, danışığına fikir verər, bir özünü düzəltkinə, siqareti qoymuşsan damağa, sən düşərsən həbsxaniyə, sən sındırarlar, atarlar bir küncə, qalarsan oralarda. İndi sən Cavanşəyəm ya rast gəlmirsən deyə sənə xətirvə dəymirəm, yəqin ki çəkiliş olmasaydı bu qulağını burardım mən onu. Sənə məsləhət gördürəm, mən siqaret çəkirəm. Düm siqaret çəkirsən, düz eləyirsən, amma səhv eləyirsən. Sən çəkirsən, sən düz eləmirsən. Yaxşı eləyirsən çəkirsən, amma düz eləmirsən. Sən çəkirsən, yaxşı eləyirsən. Sənə biz heç kim demir ki çəkmə, amma yaxşı deyil. İstəyirsən Pavarovskom başa salım səni. Eləsi də var ki, belə başa salım səni. Sən icazə almasa, orada məndən başqa yoldaşlar var. Çəkiliş gedir, çəkiliş gedən yerdə sən gəlib özü siqaret əlində. Bu maşın neçəyədir, neçəyə olar? Belə sual verib. O, bir şeyə ki, satıldıq adı qoymayıbdursa, yazılmayıb ki, satılır. Sən onu elə deməyə, sən haqqın yoxdur, ixtiyarın yoxdur. Sən deyə bilərsən ki, Allah mübarək eləsin, qəşək maşındır. Day, bu maşın çəkiliş qutarandan sonra, məsəl üçün, təxminən qiyməti neçəyə ola bilər sizcəndə? İndi belə, genədə belə bir əs, Joski danışır deyə, belə kobud danışırdı. Mən də elə şeylərə qəbul edərməm. İstəyir məndən yaşlı adam olsun, istəyir cavan adam olsun, fərq eləməz. İnsan özünə hörmət qoymalıdır danışığı ilə, mədəniyyəti ilə. O gənclərlə sonradan siz qarşılaşdınız haradasın? Yox, qarşılaşmamışam. Yəqin ki, türmədə olar. Biz Prideni bir uşaqdır, belə heç nə sərhəddini bilməyən bir adamdır. Nə bilim valla, Allah eləsin ki, azadlıqda olsa, amma inanmıram, elə adamlar azadlıqda yaşaya bilsin. Hə, bir dəfə birinə qulaq vurması vermişəm. Hə, razı da qalıbdır. Yox, dedi, səhv eləmişəm, bağışlayın. Bəzi cavanlar var ki, onlar hələ maşını başa düşə bilmirlər, ya da başa düşürlər, bilmirlər, nə axtarırlar. Maşını satmırıq axı qiymət qoya, vabşə heç neçə. Elə şey soruşmurlar, oğlum. Deyirlər ki, Allah mübarək eləsin, qəşək maşındır. Sənə nə dəxli var o neçədir?